Bugün 250 nəfərə yaxın qaçqın və məcburi köçkün, qaçqın və məcburi köçkünlərin işi üzrə Dövlət Komitəsinin qarşısında etiraz aksiyası keçiriblər. Onlar mənzil şəraitlərinin yaxşılaşdırılması ilə bağlı, qaçqın.com tərəfindən verilən vədlərin yerinə yetirilməməsi ilə bağlı etiraz etdiklərini bildiriblər. Belə ki, qaçqın.com-dan onlara verilməli olan mənzilləri ala bilmədiklərini və şikayət üçün Azərbaycan Respublikasının qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayevin qəbuluna düşə bilmədiklərini dilə gətiriblər. Onların dediklərinə görə komitə əməkdaşları və sədrin köməkçiləri Rövşən Rzayevin onlarla görüşməsinə maneçilik törədirlər. Etirazçılar bildiriblər ki, problem hələ Əli Həsənovun komitəyə sədrlik etdiyi dövrdən başlayıb. Aksiya iştirakçılarını heç kim qəbul etməyib, onlar sonuna kimi öz haqlarını tələb edəcəklərini və aksiyaların davam etdiriləcəyini bildiriblər. Ad familiyanızı deyin. Əliyev Səyyab. Biraz ucadan danışın. Əliyev Səyyab. Əliyev Səyyab, buyurun. Mən müharibəm veteraniyam, özə birinci qrup 50 xəstəyəm. Özün də xəstədə cəhətləmə. Bizim üç otaqlı evimiz yanıb, zavodda yaşayırdıq, bir nə qədər ayıb. Qardaş, bizə nə ev verən var, nə eşik verən var, qalmışıq çöllərdə, buranamışıq çöllərdə. Hara müraciət eləmişsiniz problemlə bağlı? İcra hakimiyyətlə müraciət eləmişik, problem müraciət eləmişik. Hansı rayon icra hakimiyyətlə? Nə qədər rayon icra hakimiyyəti? Nə deyiblər, cavab nə olur? İkinci gün gəl, birinci gün gəl, ortalıqda heç bir şey yoxdur. Bu gün bəs bura yığılmaqda məqsəd nədir? Məqsəd bura yığılmaqda cənab prezidentimizdən ilham əliyyətlə xarş edilmək üçün başa düşdüm, əgər cənab prezidentdən ələ müraciət edilsin, bura niyə gəlmişsiniz onda? Ona gəlib sözümüzü də əmin edirik. Buradakı vətəndaşlar belə deyək, hər kəs öncədən razılaşıb gəlmişsiniz bura, yoxsa necə? Yəni, hər kəs bilirdi bugün yığışarsınız. İndi nə deyirlər sizin problemlə bağlı? Heç də cəmaati yox, bura nə qəbul eləmir, nə bir şey eləmir. Yalandan yığışıb, bura qışqırırlar. Bir arvadın ürəyi getirir. Nə bir şey olar, qardaş. Xahiş edirəm, cənab prezident İlham Əliyevdən bizə ev versinlər. Gəlişimiz sonra deyəcəyik. Bura niyə gəlmişsiniz, səbəbi nədir? Ev istəyirsiniz. Konkret probleminizi deyərdiniz. Konkret yaşayış yerimiz yoxdur. Müraciət etmişsiniz bu ilə bağlı? Bəli, Rövşən Rzayev özüm mən şəxsən gəlmiş. Nə deyib? Deyib ki, sənə ev verəcəm. Ad soyadınız necədir? Adınız soyadınız? Adım Əhmədova Elmirə. Necə? Əhmədova Elmirə. Əhmədova Elmirə, oldu. Abdi buranı çəkək, bədə buranı. Bədə bu uşağı çəkək, bu uşağı. Qalıb burda uşağına, bədə bunu çək. Çək.